Salam değerli izleyiciler. İnce size ben de ses anlayışına ait rüştabanından sualların izahını vereceğim. Başlayalım ilk sualımızdan. A, B, C, D doğrudaş yani bir düzlem üzerindedir. B, Y, C, F paralel. A, B, Y'nin derece ölçüsü 2x'ti. D, C, F'in derece ölçüsü 3x'ti. X'i soruşur. Burada 2x'ten 3x harici bir tarafı bucaklardır. Harici bir tərəfli bucaqların cəmi bərabərdir 180 dərəcəyə. Buradan alınır 5x bərabərdir 180 dərəcəyə. Hər tərəfi 5-ə bölsəm x bərabərdir 36 dərəcə. Yəni cavabımız C variantı. İkinci sualımız. DC AB paraleldir. DCB 5 alfadır. CBA 4 alfa olduğuna göre alfa kaçtır deyir. Yani alfa neçə dərəcədir. Buradan F işlemi lazımdır. DC AB paralel olduğu için 5 alfadan 4 alfa daxili bir tərəfli bucaqlardır. Cəmləri 180'dir. 5 alfa plus 4 alfa bərabərdir 180 dərəcəyə. Buradan alınır 9 alfa bərabərdir 180 dərəcəyə. Alfa bərabərdir 180 9'a bölsəm 20 dərəcə. Yəni cevap A variantı. Növbəti sualımız, üçüncü sual. BC AY'ye paralel. CB A 130 derece, BAY alfa derece olarsa alfanı soruşur. Burada ne yapabiliriz? CB AY'ye paralel olduğu için alfanın 130 daxili bir tərəfli bucaqlardır. Onların cəmi 180 dərəcəni verməlidir. Bərabərdir 180 derece. Buradan alfa bərabərdir 50 derece. Yani cevabımız D variantı. Dördüncü sualımız. AB CD'ye paralel. ABC'nin derece ölçüsü 120 derece. BC'nin derece ölçüsü 40 derece. YCD'nin derece ölçüsü alfa derece varsa alfa neçedir? İndi AB ile CD birbirine paralel olduğu için alfa plus 40 derece ile 120 derece adlanır daxili bir tərəfli bucaqlar. Yani bunların cəmi 180 olması lazım. Onda alfa ise 40 derece. Sayı 120 derece, beraber 180 dereceye. Alfa ise 160 derece, beraber 180 dereceye. Alfa beraber 180'den 160 çıkanda olur 20 derece. Yani cevap B variantı. Növbəti sualımız, 5. sualım. AB CY'ye, o da FH'a paralel. ABC'nin derecesi 3 alfa. BC'nin derecesi teta. DF'in derecesi 5 alfa. DFH'ın derecesi 70 derece olarsa teta'ya beraberdir. Demek ki teta'yla 3 alfa daxili çapraz bucalardır. Yani birbirine beraberdir. 5 alfa'yla 70 ise daxili bir tərəfli bucalardır. Cəmləri 180 olacak. 5 alfa plus 70 derece beraberdir 180 derece. 5 alfa beraberdir. 180'den 70'e çıksam 110 derece. Alfa beraberdir. 110'u 5'e bölsem 22 derece. Onda teta beraberdir. 3 alfa. 3 vur 22 derece. Bu da olacak 66 derece. Yani cevap Y variantı. Növbəti sual. 6. sual. Deməli, bizdə AB'ni YF, onda CD'ye paralel verib. ABC'nin derece ölçüsü 70 derece. Sonra BC'nin derece ölçüsü 30 derece. DC, Y, teta. CF, alfa derece olarsa alfa ile tetanın farkını soruşur. Bu ne fikirmek lazımdır? Deməli, teta üstə 30 derece ile 70 derece, 70 derece. Daxili çarpaz bucalardır. Yani birbirine beraberdir. Buradan teta beraber çıxır. 70 olsun cəmi. 40 derece. Teta 40 derece. Teta'nın da alfa daxili bir tərəfli bucalardır. Cəmləri olmalıdır 180. 180 derece. Teta 40 derece olduğu için alfa çıxır 140 derece. Bizden de alfa ile teta'nın fərqini soruşur. Yani 140'dan da 40 çıxsa bize verecek 100 dereceni. Yani cevabımız A variantı. Növbəti sualımız. 7. sual. BA paralel DY. Bucaq ABC 50 derece,
Bucaq BC'de 40 derece, CD'ye alfa derece olarsa alfanı soruşur. Burada necə tapa bilərik? Mən burada C təpəsindən AB-yə paralel düz xətt keçirirəm. AB paralel. Deməli, bura 50 dərəcə olduğu üçün eyni şəkildə burada olacaq 50 dərəcə. 50 dərəcə. Daxil çarpaz bucaqlardır. Eyni şəkildə də alfanın da 40 ilə 50-nin cəmi daxil çarpazdır. Deməli, alfa olacaq 40 ilə 50-nin cəmi. Yəni cavab 90 dərəcə. Növbəti sualımız 8-ci sual. Deməli, BA DE-yə paralel, ABC-nin dərəcəsi 120 dərəcə, CD-nin dərəcəsi 75 dərəcə, BCD alfa dərəcə olduğuna görə alfanı soruşur. Burada nə edəcəm? CB-ni uzatsam, ona burada olacaq 120 dərəcə. 120 dərəcə. Çünki bu 120 ilə buradakı bucaq uyğun bucaqlarda bir-birinə bərabər olacaq. İki tərəfdən, üç bucağın iki daxili bucağın cəmi, alfa plus 75 dərəcə, bərabərdir onlara qonşulanın xarici bucağına, yəni 120 dərəcəyə. Buranın alfa bərabərdir. 120-dən 75 çıxsa 45 dərəcə. Yəni cavab Y variantı. Keçirik növbəti 9-cu suala. 9-da yəni BA-nın DE-yə paralel verib ABC 120 dərəcə, CD-yə 150 dərəcə, BC-də alfa dərəcə verib alfanı soruşur. Burada yenə nə edəcəm? C təpəsindən onlara paralel düz xətt keçirəcəm. Burada deyirəm X. X ilə 150-150 daxili bir təxili bucaqlardır. Cənləri 180-dir. X ilə 150 dərəcə, bərabərdir 180 dərəcə. Buradan X bərabərdir. 180-dən 150 çıxsam 30 dərəcə. X 30 dərəcə. Digər tərəfdən də 120 dərəcə ilə alfa plus X daxili bir təxili bucaqlardır. Cənləri 180 olması lazım. 120 dərəcə, üstəlik alfa, üstəlik X tapmışıq. 30 dərəcə bərabərdir 180 dərəcə. Buranın alındakı alfa bərabərdir elə 30 dərəcə. Yəni cavabımız B variantı. Növbəti sualımız. AB 7-yə paralel. 7-yə paralel. Deməli, CBA 320 dərəcə, CDE 300 dərəcə, DCB alfa dərəcə olarsa alfanı soruşur. Buradan mən nə edəcəm? B təpəsindən CD-yə paralel düz xətt keçirəcəm. CD paralel. CD paralel. Bu biraz qalın oldu xətt. Biraz. Deməli, B təpəsindən CD paralel. CD paralel xətt çəkdim. İndi bura 300 dərəcədirsə, buradan bu xəttə qədər də 300 olacaq. 320 olduğu üçün bu balaca yer olacaq 20 dərəcə. 20 dərəcə. Bu 20 dərəcə ilə də buradakı bu bucaq alınır çarpaz bucaqlar, daxili çarpaz bucaqlar. Yəni burada olacaq 20 dərəcə. Bu bucaq tam bucaq olduğu üçün alfa ise 20 dərəcə bərabərdir 360 dərəcə. Tam bucaq 360 dərəcədir. Alfa bərabərdir 340 dərəcə. Yəni cavab Y variantı. Növbəti sual, 11-ci sual. BA DE paraleldir. CDE teta, CBA beta, DCB alfa olarsa alfa, teta, beta arasındaki əlaqəni soruşur. Bayaqki tip sualdadır. Sadəcə burada dəyişənlər verilib. Mən nə edəcəm? Yəni D nöqtəsindən CB-yə paralel bir xətt keçirəcəm. Bu şəkildə. DE də AB-yə paraleldir. Deməli, bura betadırsa, buradan bura qədər bet də olacaq. Düşsəm yazmadı qələm. Nə yazmadı? Qələm dondu. Deməli, bura olacaq betta. Ümumi teta olduğu üçün bu balaca yerdə olacaq. Teta çıx betta. Yəni cəmi teta olması lazım. Teta çıx betta, yəni alfa isə adlanır daxili çarpaz bucaqlar. Yəni alfa bərabərdir. Teta çıx betta. Alfa bərabərdir, teta çıx betta. Burada alır ki, teta bərabərdir, alfa plus betta. Yəni cavabımız B variantı. Növbəti sualımız, 12-ci sual.
AB DE'ye paralel. CBA 70 derece, BCD 30 derece, CDE alfa derece varsa alfanın sonucudur. Şimdi ABD'ye paralel olduğu için B bucağı, yani buradaki F bucağı alanın uygun bucağı. Yani burada 70 derece. Buradaki 3 bucağdan DFC 3 bucağından 2 bucağın cəmi. Yani 2 daxili bucağın cəmi beraberdir. Onlara qonşuluğun xarici bucağı, yani 70 dereceye. Alfa olacak 40 derece. Yani cevabımız B variantı.